Daxilişlər Nazirliyi Qida Təhlükəsizliyi Agentliyi ilə birgə ölkə ərazisində qida təhlükəsizliyinin təmin edilməsi, istehlakçı hüquqlarının müdafiəsi istiqamətində növbəti əməliyyat tədbiri həyata keçirib. Paytaxtın Binəqət rayonu Gülüstan qəsəbəsində kustar üsulla standartlara cavab verməyən gizli sexdə saxta spirtli içkilərin hazırlanması barədə daxil olan əməliyyat məlumatı əsasında keçirilən tədbir zamanı Fəxri Nurəddinli, Sərxan Manafov və Xəyyam Həsənov saxlanılıblar. Mən Mənafov Sərxan Möminoğlu, Bakı şəhərində saxta spirtli içkilər hazırlamışıq və satışı ilə məşğul olmuşuq. Mən Nurəddinli Fəxri Kərimoğlu, Bakı şəhərində saxta spirtli içkilər hazırlayırdıq və satışı ilə məşğul olurduq. Buna görə də polis əməkdaşları tərəfindən saxlanıldıq. Araşdırma zamanı müəyyən edilib ki, bu şəxslər həmin sexdə araq, viski, tekila və s. saxta spirtli içkilər hazırlayaraq Bakı şəhəri və Respublikanın müxtəlif rayonlarında satışını təşkil ediblər. Onlara məxsus sexə baxış zamanı xeyli sayda saxta spirtli içki, ancaq istehsalatda istifadəsi nəzərdə tutulan insan sağlamlığına ciddi ziyan vura bilən texniki spirt, qablaşdırma üçün nəzərdə tutulmuş yerli və xarici aksiz markalar, etiketlər, boş şüşə qablar və s. köməkçi vəsaitlər aşkar olunaraq maddi bud kimi götürülüb. Dəstə üzvlərindən aşkar edilən hazır məhsulların qablaşdırılmasında və aksiz markalarında uyğunsuzluqlar müəyyən edilib. Fəxri Nurəddinli, Sərxan Manafov və Xəyyam Həsənov hazırladıqları spirtli içkilərin keyfiyyət və təhlükəsizlik göstəricilərini təsdiq edən sənədləri təqdim edə bilməyiblər. Spirtli içkilərdən nümunələr götürülərək müayinələrin aparılması üçün Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim edilib. Keçirilmiş ekspertizaların nəticələrinə görə aşkar edilən spirtli içkilər istifadəyə tam yararsızdır və insan sağlamlığı üçün olduqca təhlükəlidir. Faktla bağlı tədbirlər davam etdirilir. Binəqədə rayonu Pasilka Kirov qəsəbəsində işlətdiyim mağazinda saxta araq satdığım üçün polis tərəfindən saxlanılmışam. Daxilişlər Nazirliyi Qida Təhlükəsizliyi Agentliyi ilə birgə əhalinin sağlam qida ilə təmin edilməsi istiqamətində tədbirlərini bundan sonra mütəmadi olaraq davam etdirəcək.